Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində Qəbələdə 8 yaşayış məntəqəsini birləşdirən 18 kilometrlik yol yenidən qurulur. Torpaq və çınqıl örtüklü avtomobil yolu yenidən qurulduqdan sonra 10 minə qədər sakinin rahat hərəkəti, Qara Məryəm İsmayıllı Şəki avtomobil yoluna çıxışı təmin ediləcək. Yenidən qurulan yolun eni 6-7 metrdən 10 metrə qədər genişləndirilir. Genişləndirilmiş ərazidə yenidən kipləşdirmə işləri aparılır və yol yatağı inşa edilir. Bundan sonra yola 2 qat olmaqla yeni asfalt betonu döşənəcək. Yenidən qurma işləri çərçivəsində hazırda süni qurğuların inşası və əsaslı şəkildə bərpası aparılır. Belə ki, yol boyu mövcud avtomobil körpüləri və körpü məhəccərləri təmir ediləcək. Yolun altından suların ötürülməsi üçün mövcud olan su ötürücü borular bərpa olunacaq və müxtəlif diametrli, yəni 612 paqometr uzunluğunda yeni metal, 72 paqometr dəmir beton su ötürücü boruların, həmçinin 42 paqometr uzunluğunda su keçidinin inşası işləri görüləcək. Təmir və asfaltlanma işləri başa çatdıqdan sonra yol boyu zəruri olan yerlərdə 98 ədəd yol nişanı və məlumatlandırıcı lövhə, 36 kilometr yol göstəricisi, 720 ədəd siqnal dirəyi quraşdırılacaq, 69 kilometr yol cizgi və yol göstərici xətlər çəkiləcək. Yolun payızda tam təhvil verilməsi gözlənilir.